Hörmətli kanal izləyicilərimiz, bugün biz sizə Xırdalan şəhərinin mərkəzində Kristal Aksiyonun bir yaşayış kompleksində satışa çıxmış yeni bir üç otaqlı mənzil təqdim edirik. Tam yaşayışlı mənzildir, yeni tikili binadır, qazlı qupçalı. Gördüyünüz dəhlizidir, giriş qapısını görürsünüz. Girişin sağ tərəfində sanitar qovşağımız yerləşir. Belə bir sanitar qovşağımız var, duş kabinası, aksesuarlar yerində hazır, kombisi işləy vəziyyətdə, interneti hazır işləy vəziyyətdə. Burada bizim yataq otağımız yerləşir. Belə bir geniş yataq otağımız var. Hər tərəfdən çəkirəm. Hər bir yerin pəncərəsi var. Və bizim zal, studiya, mətbəx, qonaq otağı bir yerdə yığılıb. Bu şirkətin proyekti belədir. Kupçası hazırdır. Bir daha təkrar edirəm. Mətbəx mebeli kombi qiymətə daxil. Evin içində qalır. Burada bizim uşaq otağımız yerləşir. Belə bir uşaq otağımız var. Burada isə balkonumuzdur. Kombisi balkonda quraşdırılıb. Xırdalan şəhərinin mərkəzində, köhnə bazarın yaxınlığında kristal bir yaşayış kompleksində yerləşir. Suyu, qazı, işığı daimidir. İki işlək lifti var, geniş həyəti var. Mənzil haqqında onu deyə bilər ki, qiyməti 78 min manatdır. Daha dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub ətraflı məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.